Salam, hər vaxtınız xeyir olsun. Mən bugün dəyərli bir izləyicimin xahişi ilə şüyüddü plov hazırlayıram və bunun reseptini sizlərlə paylaşmaq istədim. Əgər sizin üçün maraqlıdırsa, mənimlə qalın. Əzizlərim, uzun düyünü 5 stəkan götürüb yaxşı-yaxşı yumuşam. 5 dəstə şüyüdün yarpaq tərəfini əsas yuyub doğramışam və toyuq ətini yuyub, istiotluyub, duzlamışam, doğranmış şəkildə. Ocağın üzərinə iri bir qazanda su qoydum, su artıq qaynayır və duz əlavə etdim. İndi yuduğum düyünü suyun içərisinə əlavə edirəm. Düyünü əlavə etdikdə qaynaması dayanır. İndi qapağını qoyuram ki, qaynara düşsün. Düyü qaynara düşüb qaynayır. Düyünün hazır olmasını gözləyirəm, yəni bişməsini. Mən düyünün, plovun duzunu düyüyə baxaraq yoxlayıram. Əgər duzu az olarsa, normal olana qədər duz əlavə edirəm. Bişməsini də bu cür düyüdən yoxlayıram. Düyüdən qaba biraz qoyub, qabda yoxlayıram. Düyü nə çox yumşaq olmalıdır, nə çox bərk olmalıdır. Görürsünüz, əllə rahatca əzilir, qırılır. İndi şüyüdü düyünün içərisinə əlavə edirəm. Şüyüdü əlavə edib, düyünü aş üzərinə süzürəm. Şüyüdlə düyünü aş üzərinə süzdüm. Qazanı yuyub ocağın üzərinə qoydum. Biraz yağ əlavə etdim. Və indi toyuq tikələrini qazana düzürəm. Bir tərəfi qızaracaq, sonra o bir üzünə çevirəcəm. Tikələrin hər tərəfini qazanda yağın içərisində möhürləyirəm. Və möhürlədikdən sonra düyünü üzərinə əlavə edirəm. Düyünü gördüyünüz kimi ətin üzərinə əlavə edirəm. Düyünün hamısını qazana əlavə etdim və biraz belə qaşıqla oyuram. İçərisinə bir ədəd yumurta bu cür əlavə edirəm və üzərini düyü ilə örtürəm.
Yəni siz istəməsəniz yumurta əlavə etməyə bilərsiniz. İstəsəz adam sayına, ailə üzvlərinizin adam sayına hərəyə bir yumurta əlavə edə bilərsiniz. Yumurtaları əlavə etdikdən sonra üzərinə bu cür kərəyağını doğrayıb düzə bilərsiniz hər tərəfinə. Yağı da əlavə etdikdən sonra qapağını qoyub az xodda qazın üzərində dəm almasını gözləyirik. Dəyərli izləyicilərim, Şüyütlü plovum hazırdır. Düz 1 saat dəm aldı. Əti də çox gözəl bişibdi. Sizlər üçün servis etdim. Əgər bəyəndinizsə, bəyəndi düyməsinə basın. Kanalıma abunə deyilsinizsə, abunə olun. Yeni-yeni videolarda görüşənə qədər. Önəli